Görünən odur ki, oyunçuların müxtəlifliyi, məqsədlərin müxtəlifliyi, hədəflərin müxtəlifliyi Ermənistanda daha qarışıq bir vəziyyət yaradıb. Və orada kiminlə və nə haqqında danışıb anlaşmanın ə, ə, Azərbaycan tərəfinin gözləntilərinə cavab verən bir siyasi qüvvə yoxdur. Bu dəiqə. Azərbaycan da məcburdur ki, bir neçə maraq qrupları ilə bağlı, onların məsələlərə münasibəti ilə bağlı hansısa manevrləri nəzərə alsın. Və burada problem burada düyünlənir. Və bəzi məsələlərdə Ermənistanın atdığı addımların bəzi məsələlərində Paşinyan və komandasının istəkləri ilə imkanları üst-üstə düşmür. İstəkləri bəlkə də birbaşa da sülhün bərqərar olunması ilə bağlı bəyən istəkləri var, amma imkanları buna yol vermir. Yəni imkanları məhduddur, çünki təsir mexanizmləri məhduddur. Asillik kifayət qədər güclüdür. O cümlədən Rusiyadan da asılı olub kifayət qədər güclüdür. Və son hadisələrə bu kontekstdən baxmaq lazımdır. Kimə sərf eliyirdi? Kriminalistikada da, mantiqdə də bir qalmamağın yoluqları var. Bu maraq tərəf kimdir? Azərbaycan tərəfinin burada marağı var idimi? Yox, Azərbaycan Brüsseldə və bundan öncədə beş prinsiplə sülh müqaviləsinin bağlanmasını təklif eləyir. Brüsseldə də müəyyən anlaşmalar oldu. İki komissiyanın qurulması, noyabrda növbəti görüşün keçirilməsi və bu görüşdən sonra imzalanacaq həm də bir sənəd olacaqsa, 4.6 milyard avroluq böyük bir paketin regionu açıqlanması, 2.4 milyard Ermənistan'a, 2.2 milyard Azərbaycan'a. Yəni bunlar bu sürəc idi, da. Bu sürəcdə Azərbaycan maraqlı tərəfdir ki, bu işləsin, sərhədlər də dəqiqləşdirilsin, sülh müqaviləsi də bağlansın. Yaxşı, marağı olmayan kimdir? Rusiyadır. Çünki bu sürəcdə Brüsselin önlə keçməsi, moderatorluğu Rusiyanın əlindən alması cəhdləri Rusiyaya heç də belə xoş baxmır buna. Bu bir Hı -hı. çünki yeganə əlində pozitiv aktiv, dünyada sözünü deyə biləcəyi aktiv dünyada indi izqoy dövlətə çevrilib də qovulmuş dünya ə, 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 səhnəsindən az qala qovulmuş dövlətə çevrilir. Yeganə pozitiv aktiv nədir? Cənubi Qafqazda sülhün təminatçısı. İndi bu aktivi də əlindən alırlar Hı -hı. və bununla barışmaq istəmir və Brüssel hansısa bir anlaşma olan kimi bu ilk deyil ki, 3-cü görüşdür, 3-cü gərginlik idi. Yəni bu ardıcıllığı aydın şəkildə görmək olur.